Ülke ərazisində hökm sürən əlverişsiz hava şəraiti bugün gün ərzində davam edəcək. Bu barədə RİAL-a Milli Hidrometeorologiya Xidmətinin rəisi Umayra Tağyeva məlumat verib. Azərbaycana çox soyuq hava kütlələrinin daxil olması nəticəsində hava şəraiti kəskin dəyişib. Demək olar ki, Respublikanın əksər rayonlarında qar yağıb. Bakıda və Abşeron yarımadasında əmələ gələn qar örtüyünün hündürlüyü 5 sm-ə yaxınlaşıb. Ən çox qar isə Respublikanın Böyük Qafqazın rayonlarında qeydə alınıb ki, burada əmələ gələn qar örtüyünün hündürlüyü yarım metrə çatıb. Bu proses güclü küləklə, çovğunla müşahidə olunub. Küləyin maksimal sürəti rayonlarda 28 metr saniyə, Bakıda və Abşeron yarımadasında 25-28 metrə çatıb ki, bu da açıq dənizdə dalğanın 6 metrə qədər inkişafına səbəb olub. Respublika ərazisində bugün gün ərzində əlverişsiz hava şəraiti davam edəcək, fasilələrlə qar yağacaq, bəzi rayonlarda intensiv olacaq. Ayın 25-də səhər saatlarından başlayaraq proses səngiyəcək, yağıntılar tədricən kəsiləcək.